İcbari tibbi sığorta ösrə xidmətlər zərfinə qaraciyər və böyrək transplantasiyasını, sümük ili və hematopoetik kök hüceyrələrinin transplantasiyasını tələb edən tibbi xidmətlərin göstərilməsi şərtləri də daxil edilib. Bu, baş nazir Əli Əsədovun İcbari tibbi sığorta ösrə xidmətlər zərfində dəyişiklik edilməsi barədə imzaladığı qərarda əzəksini tapıb. Bu təminat qaraciyər, böyrək, sümük ili və hematopoetik kök hüceyrələrinin transplantasiyasına tibbi göstərişli olan müalicə protokolu və klinik təsviyələr əsasında diaqnozu təsdiqlənmiş sığorta olunanlara şamil edilir. Əcbari tibbi sığorta üzrə Dövlət agentliyi tərəfindən təqvim ilə ərzində Əcbari tibbi sığorta fondunun vəsait hesabına sığorta təminatı verilən qaraciyər transplantasiyasının say həddi 100, böyrək transplantasiyasının say həddi 150, sümükləyi və ya hematopoetik kök hüceyrələrinin transplantasiyasının say həddi 20 müəyyən edilir. Transplantasiya xidmətlərinin göstərilməsi insan orqanı və toxumalarının donorluğu transplantasiyası haqqında Azərbaycan Respublikası qanununun tələblərinə uyğun həyata keçirilir.